Qızlar Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 100, sual 2. Gördüyümüz kimi, bizə 3 şəkil təqdim olunmuşdur. Şəklin müvafiq hissələrində ədədlər verilmişdir. Biz bu ədədlər arasındakı ardıcıllığın nədən ibarət olduğunu müəyyən etməliyik. Şəklin yuxarı hissəsində, 1-ci şəklimizdə 12 və 3 ədədləri verilmişdir. Biz bu ədədlərə vurğular kimi baxsaq, 12 vur 3 bərabərdir. 3 vur 2, 6. 3 vur 1, 3, 36. Şəklin aşağısındakı ədədi əldə edərik. Yəni, şəklin yuxarısındakı ədədlərə vurğular kimi baxırıq. Bu zaman şəklin aşağısındakı ədədi əldə edirik. 2-ci şəklimizdə də eyni qayda ilə 22 vur 4 bərabərdir. 4 vur 2, 8. 4 vur 2, 8. 88. Bu bərabərliyimiz də doğrudur. Və bu qaydanı 3-cü şəklimizə də tətbiq edib sualı tapaq. 25 vur 3 bərabərdir. 3 vur 5, 15. 5 yazırıq 1 yadda. 3 vur 2, 6. 1 yadda 7. Sual bərabərdir. 75-ə. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.